müqəddəsinə hər biriniz xoş gəlmisiniz. Bu şən günümüzdən asılı olmayıq, bu gündə şəhidlərimizi unutmadıq. Buna görə də bir dəqiqə sükutla Vətən uğrunda canlarını fəda edən qəhrəmanlarımızı yad edək. Allah şəhidlərimizə rəhmət edir. Mən xəritədə şimaldan cənuba ən uzun okeanam. Mənim
biz postdoc və mikrobazalardan təşkil olmuşam. Mənim müdürlüyüm 357 metrdir. Mən 500 mini bundan əvvəl yaranmışam. Mən sonuncu dəfə 26 oktyabr 2018-ci ilə düşünürəm. Çox sağ olun uşaqlar, dəyərli müəllimlər.